بسم الله الرحمن الرحيم يا أيها الناس اتقوا ربكم إن زلزلة الساعة شيء عظيم1902-ci il fevral ayının birində Şamaxı Cümə Məscidində cümə namazı qılınmadı. Bir gün əvvəl baş verən zəlzələdən sağ qalanlar hələ özlərinə gəlməmişdi. Hələ onlar bir anın içində yerin bağrından qopan qəfil fəlakətin nə demək olduğunu toz qoxusuna bilinən dərdlərinə sahib çıxmağa hazır deyildilər. Kimi başını götürüb hara gəldi qaçmaq, kimi dağıntılar altında qalan doğmalarını axtarıb tapmaq arasındaydı. Üzünü Allaha tutub dua etmək, Allahdan kömək olmaq üçün bura gələnlər məscidin yerində xarabalıqdan başqa heç nə görmürdü. Yaxın və uzaq şəhərlərdə hamı Şamaxı faciəsindən danışır. Qəzetlərin iri başlıqlarında bu dəhşətli faciədən xəbər verilirdi. Zəlzələnin nəticələrini aradan qaldırmaq üçün xeyriyyə cəmiyyətləri yaradılır. Hökumət tərəfindən lazımi tədbirlər görülürdü. Lakin bütün bu yardımlar qəzəblənmiş təbiətlə müqayisədə sanki ümman qarşısında bir damla idi. Bir yandan qış elə bir soyuğunu, sazağını, qarını zəlzələdən sonraya saxlamışdı. Evsiz, komasız qalan insanlar gecənin şaxtasında donmamaqdan ötürü tonqallar qalayıb dairə qurur, odun alovun istisinə sığınırdı. Canından vahiməni çıxara bilməyənlər salamat qalan avadanlığı arabalara yükləyib köç külfətlə yollara düşürdü. Buradan getmək, bir daha bura dönməmək. Amma şəhərdən arca aralanan kimi diri babaya çatar çatmaz arxadan onları geri çağıran səslər eşidilirdi. Anlaşılmaz, şirin və qorxulu cazibə qüvvəsi idi onları getməyə qoymayan, geri çəkən. Torpaq altında qalan doğmalarının, yurtdaşlarının səsi idi onları geri qayıdıb öz dərdlərinə sahib çıxmağa çağıran. Şəhər, şəhərə yaxın ətraf kəndlər öz dərdi ilə yaşayırdı. Bugünü sabaha, sabahı bir günə qoşub dərdini ovutmağa çalışırdı. Hökumət şəhəri əvvəlki görkəminə qaytarmaq üçün bura arkeoloji komissiya göndərdi. Məsləhət bilindi ki, bərpa işləri hər halda qədimi, böyük tarixi olan binalardan başlansın. Şamaxı Cümə Məscidi 1278 il bundan əvvəl, miladi tarixi ilə 743-cü ildə tikilib. Buradan, Şamaxıdan 100 kilometr aralıda yerləşən Dərbənd şəhərinin Cümə Məscidindən 9 il sonra. Dərbənd, qədim sənədlərdə deyildiyi kimi Bab Əl-Əbbab məscidinin 734-cü ildə tikildiyi arkeoloji dəqiqləşdirmədən daha çox tarixi hadisələrlə müəyyən edilir.
Hələ 19-cu əsrdə Azərbaycan tarixçisi Abbas Qulağı Bakıxanov Gülüstan-İrəm əsərində Dərbənd naməyə əsasən hadisələri belə təsvir edir. Hicrinin 115-ci, miladın 734-cü ilində Əl-Məsləmə İbn Əbdülmalik Xəzər qoşunlarını darmadağın edərək Dərbəndə daxil oldu və şəhərdə yenidən qurma işlərinə başladı. Məsləmə şəhəri burada yaşayan adamların tayfa əlamətlərinə uyğun olaraq 7 məhəlləyə böldü və hər məhəllədə məscid tikərək onlara bu adları verdi. Xəzərlər məscidi, Fələstin məscidi, Dəməşq məscidi, Əmmas məscidi, Qeysər məscidi, Əl-Cəzidə məscidi və Musul məscidi. Əlavə olaraq bunların hamısından daha böyük, hamısından daha vacib olan və bugünə qədər yaşayan Cümə məscidi tikildi. Allahu Ekber, Allahu Ekber. Deməli, tarixi hadisələrə istinad edəndə Dərbənd Cümə məscidinin 734-cü ildə tikildiyini güman etmək olar. Bəs onda Şahqulu Mirzənin Şamaxı Cümə məscidinin 743-cü ildə tikildiyi haqqında qərarı nəyə əsaslanır? Əgər söhbət arkeoloji dəqiqləşdirmədən gedirsə, burada yalnız təxmini rəqəm söyləmək mümkündür. Yəni göstərilən tarixi 5, hətta 10 il ya geriyə, ya da irəliyə çəkmək olar. Gəlin ətrafımıza yaxşı-yaxşı göz gəzdirək. Gözümüz hansı əşyanın üzərində dayansa, görəcəyi bitki torpaqdan necə boy atıb cücərirsə, əşya da hansı əhvalatın içindən yaranıb üzə çıxır. İstər canlı, istərsə cansız olanı təkcə rəqəmlə ifadə olunan tarixlə bağlasaq, onun haqqında lazımi təsəvvür əldə edə bilməyəcəyi. Hər əşyanın öz təvəllüdü var və bu təvəllüd rəqəmlərlə deyil, hansısa əhvalatla bağlıdır. Dərbənd Cümə məscidinin tikilməsi, Ərəb xəlifəsi Yəzid ibn Əbdülmalikin 720-ci ildə 40 min qoşunda Xəzərlərin üzərinə göndərdiyi qardaşı Məsləmənin əhvalatından başlayır. Dərbənd qalasının uzun müddət alınmaz qalmağı çoxlu itkilər verən Ərəb sərkərdəsini o dərəcədə hiddətləndirmişdi ki, o şəhəri daxil olan kimi birinci olaraq vaxtilə Sasani hökmüdarı Xosrov Ənüşiravanın tikdirdiyi qala divarlarını sökəcəyinə and içmişdi. Amma Dərbənd alınandan sonra qala divarlarını sökməyə hazırlaşan sərkərdəyə silahdaşları məsləhət gördülər ki, bunu etməsin. Çünki Xəzərlərin yenidən Dərbəndə qayıdacağı gözlənilən hadisə idi. Lakin Məsləmə and içmişdi. Andını pozmaq isə Bəni Ümayya övladına yaraşmazdı. Odur ki, qala divarlarının heç olmasa sağ tərəfdən sökülməsinə əmr verdi. Bundan az sonra Xəzər qoşunları qayıdıb, qalanın məhz sökülmüş sağ tərəfindən məharətlə istifadə edərək yenidən şəhərə hakim kəsildilər. Bax, bunu isə Məsləmə özünə heç cür bağışlaya bilmirdi. 15 ildən sonra, miladi ilə 733-cü ildə o yenidən nəhəng hərbi qüvvə ilə qayıdıb Dərbəndi tutdu. Məsləmə artıq bir həqiqəti özü üçün aşkar etmişdi. Sən demə məsələ heç də qala divarlarında deyil, əsas məsələ insanların əqlini ələ almaqdır. Məsləmə Dərbəndi 7 məhəlləyə bölüb, hər birində məscid tikdi. Bakıxanovun sadaladığı bu məhəllələrin adlarından göründüyü kimi, o zaman Ərəb valisi buranı ərəbləşdirməyə çalışırdı. Amma o da məlum idi ki, Ərəb məmurları yerli cəmaatı idarə edə bilmirdilər. Bunu nəzərə alan Məsləmə elə həmin 734-cü ildə bazilika üslubunda tikilən Xristian məscidinin yerində daha böyük, bütün əhalini hər cümə bura toplayan, burada birləşdirən məscid inşa etdi. Dərbənd Cümə məscidinin yaranma əhvalatı budur. ...1902-ci ildə İmperator Arkeologiya Komissiyası Şamaxı Cümə məscidinin dağıntıları və özünü üzərində tədqiqat apararaq miladi tarixi ilə 743 rəqəmini müəyyən etsə də, onu heç bir əhvalat, heç bir tarixi olayla bağlaya bilmədi. Amma elə həmin günlərdə Şamaxıda qəribə bir hadisə baş verdi.
Zəlzələdən 9 gün sonra dağıntılar altından 7 yaşlı Ümmü adında bir qızı çıxartdılar. 9 gün daşların altında qalmağına baxmayaraq, Ümmü sağ-salamat idi. Bədəninə, üzünə heç bir xətər dəyməmişdi. O dövrdə çıxan Moskva qəzetlərindən birində yazılır ki, qızcığaz gözünü açan kimi birinci sözü su olmuşdu. Amma hadisənin bilavasitə şahidləri qızın qara su dediyini eşitdi. Qara su ifadəsinin tapmacasını açmaqdan ötürü qızın valideynləri şəhərin ağsaqqallarına, ağbirçəklərə, aqillərə, başbilən adamlara üz tutdular. Onlardan cavab istədilər. Bu tapmacanı açan olmadı ki, olmadı. Amma hamı bir ağızdan valideynləri məsləhət gördü ki, qızı bir neçə gün bağlı otaqda saxlayıb, yanına heç kimi buraxmasınlar. Çünki ona vergi verilib. Miladi ilə 720-ci ildə Məsləmə birinci dəfə Dərbəndi tutdu və sonra öz səhvi ucbatından onu yenidən uduzdu. Bundan sonra xəlifə Azərbaycan və Ərrana vali göndərməkdə çətinliklə üzləşdi. Nəhayət, 722-ci ildə bura təyin olunan Cərrah ibn Abdullah xəlifənin etimadını tam doğruldu. Cərrah Xəzər ordularını Azərbaycan və Qafqazdan tamamilə vurub çıxarmağa nail oldu. O, Dəryal dərəsindən keçib Xəzərlərin ən əsas məskənlərindən olan Səməndər şəhərini tutdu. Fəth etdiyi şəhərlərdə o qadın və uşaqlara toxunmur. Lazım gələndə düşmənə aman verməklə onu öz tərəfinə çəkə bilirdi. Belə təcrübəli və həmişə soyuqqanlı hərbiçi necə oldusa 730-cu ildə Ərdəbildə ölümü bahasına başa gələn səhvə yol verdi. Bu zaman Xəzər Xaqanının oğlu Barsı bəy 300 minlik ordu ilə onun üstünə gəlirdi. Cərraha dedilər ki, sən bu qədər qoşunla açıq düzəndə vuruşa bilməzsən. Savalan dağına çəkilib düşməni orada qarşılamaq lazımdır. Cərrah isə cavab olaraq onları qorxaq adlandırdı. Xəzərlərin saysız hesabsız qoşunu dağdan gələn sel kimi onların üzərinə yeriyib, qaçıb dağlara çəkilən əskərlərdən savayı hamısını qılıncdan keçirdi. Varsbəy ölənlərin arasından Cərrahın cəsədini tapıb başını kəsdi. Onun arvad və uşaqlarını, nökərlərini özü ilə apardı. Cərrahın məğlubiyyəti və ölümü Ərəb xilafətini sarsıda bilərdi.